Salam gözəl Azərbaycan xalqı. Mən Maksud Mahmudov. Bu son 3 gündə Azərbaycan mediasında, YouTube portal saytında, hətta Azərbaycan telekanalizasiyalarında bu qabaq mən ona ilk dəfə mən ona adı qoymuşam. Qoca Mazelli, Mazelli hörmətli kişidir. Mazellini götürdük. Seyir istisən, bu istisən kimi olub. Ramiz Mehdiyevin nəvəsinin toyu və onun toyunda iştirak edənlər, Siyavuş Donuzun, onun həyat yoldaşının, bu Abeldi, Mebeldi, Bedo'nun rektorunun və bir çox məmurların cərmələnməsi, hətta Ramiz Mehdiyevin nəvələrinin və qardaşı nəvələrinin polis idarəsində aparıb cərmələnməsi və iki nəfərin həbsi olunması barədə məqalələr və bütün sensasyon açıqlamalar gedir. Sual ortaya çıxır. Bir dənə qalıb seyri sıçan. Yəqin onu da eləyəcək İlham Əliyev. Sual ortalığa çıxır. Nəyə görə bu haqda tək Fəzail Ağamalıoğlu danışdı və üstörtülü Adil Əliyev danışdı və AzTV və xırda vəzifələr. Haradasız ay nazirlər, icra başçıları, dövlət qurumlarının idarələri. Siz o kino var, Mixailo kinosu deyir, uzaq sahillərdə. Mixailo'nun ki, gündə bir dən Mixailo öldürürlər. Deyirlər, bu Mixailo'dur, gəlir oradan Firis deyir ki, bunun ölüsündən belə qorxurlar. Aa, bu Seris Çan, onun ölüsündən mi belə qorxursunuz? Nə onun zibilləri və nə onun Azərbaycan Respublikasına qarşı elədiyi günahlar olub, Azərbaycan Respublikasına qarşı olan xainliklər olub, hamısı bugünkü gün nazirlər, qurum rəhbərləri, durub onu deməlisiniz açıq aydın televizordan, tək Fazil Ağamalıoğlu ilə Adil Əliyev üstörtü danışmamalıdır. Siz bu qoca qurdum, Rus meyilli, bu qoca arvadı erməninin bütün zibillərini açıb danışmalısınız. Niyə sürsünüz nazirlər? Kemalettin Heydarov niyə sürsən? Cavid Qurbanov niyə sürsən? Baş nazir niyə sürsən? Niyə? Çünki sizə sərf eləmir. Çünki sizə sərf eləmir. Onunla bir işlər görmüşsünüz. Mən deməli dünənləri Fazil Ağamalıoğlu bir Levon Qusakyan Ramiz Mehdiyevin Galina'nın bacısı oğlu haqqında danışdı ki, deməli, Azərbaycan Respublikası Baş Mühafizə İdarəsinin rəis müavini işləyir. Sual ortaya çıxır. Qabil Məmmədov 3 ay öz kanalından, YouTube kanalından prezidentə Vilayət Eyvazova müraciət eləyəndə ki, Ramiz Mehdiyevin arvadının oğlu erməni Levon Qusakyan İşləyirsə, niyə buna inanmırdınız? Əziz rəislərim, indi amma Fazil Ağamalıoğlu dedi, bütün mətbuat yazır. Güya bilmirdiniz ki, Galina ermənidir. Güya bilmirdiniz ki, Galina Qarbaçovun yanında o dövrdə işlənən Melik Şahnazaryan var idi. Galina Melik Şahnazaryan, Qarbaçovun yanındakı Melik Şahnazaryan Qarabağ ermənilərdəndir. Oranın Rusiyada təmsilçisiydi Qarbaçovun yanında. Ramiz Mehdiyevin arvadı onunla dayı oğlu bir boğuludur. Güya bunu bilmirdiniz. Siz dünənləri açıb danışırsınız. Niyə? Necə olur ki, Levon Qusakyan 2004-cü ildə Krasnodarda Uçaskov olub. Vilayət Eyvazov, gəlib indi çıxacam. Uçaskov olub. Bu necə olur ki, bu gəlir Bakı Yasamar rayonu pasportu stoluna rəis. Bu necə olur? Oradan gəlir emigrasiya. Əziz nəzər, fikir verin ha buna. O necə olur? Gəlir emigrasiya idarəsinə mavin. Bu müddətdə mən buradan üzümü tuturam Dövlət Təhlükəsizlik Xidmətinin rəisi Əli Nağıyevə. Siz yaxşı işçi, lazım olanda hər şeyi kökünə kimi tapırsınız. Siz yoxlamalısınız ki, bu o dövrdə bura gəlir, necə qrajdanstva alır və o dövrdə yasamal pasport stolunda işləyən dövrdən emigrasiya, görün, harada işləyir, nə qədər erməni Azərbaycanda gəlib, Azərbaycan familiyası ilə olub, onu yoxlayıb və ona aid eləməlisiniz. Üzümü tuturam baş prokurorğa. Necə ola bilər ki, necə olar ki, o dövrdə bəlkə indi gör ki, bu Ramiz Mehdi adı bu, Seyri Sıçan bunu öldürmək lazımdır, bunun başını kəsmək lazımdır. Bunu şaqqalamaq lazımdır ki, gör bu şərəfsiz köppay oğlu. Azərbaycanda miqrasiya hamı bilir ki, vətəndaşlığı verilir pasportusta. Gör nə qədər ermənini bura gətirib salıb, bu ermənini Azərbaycanlı eləyib.
Deməli, bu necə asır? Bunu Qabil Məmmədov deyəndə heç kim ona inanmırdı. Deməli, necə asır? Yaşar Əliyev, Məhərrəm Əliyevin mavini. Yaşar Əliyev bilir ki, hardansa buna mavini. Yaşar Əliyev işləyirdi, Məhərrəm Əliyevlə bilərlər biləcək. Qoraddeldə rəis mavini, Məhərrəm Əliyevin mavini idi. Və yaxın dostlar, anası Dağlı, atası Şamaxılı. Bilir ki, Qusəfyan ermənidir. Tez çıxır Məhərrəm Əliyevə. Məhərrəm Əliyev deyir ki, ged vilayətə məruzə ilə bu nə olan şeydir. Yaşar Əliyev gəlir vilayətin yanına, vilayət Eyvazov yanına, deyir vilayət Eyvazov. Bu ermənidir, bu ermənidir. Vilayət Eyvazov deyir, mən bu dəqiqə təhlükəsiz şurası. Xəbər eləyəcəm. Kimə? Ramiz Üsufova, Ramiz Mehdiyevə. Xəbər eləyəndə sual ortaya çıxır ki, bunlara... A bunu hardan gəldi bildi? Yaşar Əliyev məruzə eləyəndən vilayətdən sonra çıxıb idarəsində Bakı şəhər baş mühafizə idarəsində gələnə kimi işdən göndərdilər onu sərəncəmə gəl yaşı ilə bir yerdə də yaş həddi ilə. Bu yığır Məhərrəm Əliyev, deyir Məhərrəm Əliyev, gəldim deyir narahat olma, bu klan müharibəsi gedir. Nə müharibədir? Ramiz Mehdiyev, Rus meyillər və Paşa evlər. Məhərrəm Əliyev prezident administrasiyasında işləyir və Yaşar Əliyevi götürür özünə köməkçi. Mehrivana deyir, Mehrivan da prezidentə deyir, götürürlər, gücləndirirlər, əzə verirlər. Bu ermənilərdənsə bu yerə Yaşar Əliyev özümüzünkidir. Deməli, vilayət Eyvazov, sən bilmirdin ki, bu Levon Qusakyan ermənidir. Bugünkü gün hal-hazırda işləyir baş mühafizə idarəsində. Yaşar Əliyevin yeri də onun yerlərini... İdarə elə sərəncamlar verir. Niyə onu qoyub saxlamısan? Hər vilayət Eyvazov. Niyə? Ay Azərbaycan xalqı. Gör qocaz, uşa daha mazelli də hörmətliyir, ha kişi. Bu seyri sıçan. Bu seyri sıçan. Bu akademiya. Bu, bəli, 17 nəfəri cərmələndirdilər. 2 nəfəri 15-15-ka həbs elədilər. Belə də olmalıdır. Amma bundan bitmir. Ramiz Mehdiyev, erməni... soydaşlığı və erməni Rusa qulluq eləyən Milli Akademiyada ola bilməz. Milli Akademiyada bizim ziya dünyadır kimləri çalışır. Ola bilməz. Bir, Siyavuş Donuz kimi deputat ola bilməz. İki, üçüncü, arvadı kimi ambusman ola bilməz. Üç, və orada bugünkü gün hakimiyyətdə işləyənlər işləyə bilməzlər. Əgər İlham Əliyev sənin verdiyin qanun hamı üçün eynidirsə, hamı üçün də eyni olmalıdır. Bugünkü gün olaraq 400 manatdan cərimə ilə canını qurtardılar və salam. Deməli, sənin verdiyin gecə qanunları, sərəncamları bir yerlərinə almırlar. Almazlar da əlbəttə ki, Ramiz Mehdiyev, Eldar Həsanov, Şeytan şükür yox, Fralov, mən onu demişdim. Rusun general polkovniki, bizim şeyx, müsəlmanlar ya da Qafqaz müsəlmanlar rəhbəri Eldar Həsənov, o, Eldar Mahmudov və bir çoxları bugünkü gün Milyonerlər Birliyi, Abbas Abbasov, hamısı bu indidən deyil. Akkasa bunlar gör nə vaxtdandır Azərbaycanda qardaş qanı tökmək istəyirlər. Rusu bura yetirmək üçün Ramiz Mehdi kimi sıçanlar yox ha. Şərəfsizlər, oğraşlar, beqeyrətlər, arvadı, qanı, nəvələri, uşaqları, erməni qanı axanlar bizim qayğımıza qala bilməzlər. Bu plan çoxdan qırılıb. Bir şey ki, toyda oturub Putin ona zəng edir ki, Müço, Serik Mışqəbilin, pozdravləyət vay vunuçku, bu qoxmur. Əgər bu toyda Putindən nəvəsində təbrik alırsa, bunu kimi xainlər Azərbaycanda yeri yoxdur. Onlara paşa da, praşeynə yoxdur. Onu kimlər, Siyavuş Donuz kimlər və o toyda iştirak edənin cəzasına çatmalıdır. Qanun hamı üçün qanundur. Qanun bir dənədir, şah qanun deyil. Şah qanun deyil, qanun şahdır. Ramiz Mehdiyev, sən cəzava çəkməlisən. 30 ildən çoxdur sən təmiz Azərbaycan xalqının qanını içirsən. Sən Azərbaycan xalqının düşmənisən. Biz düşməni Qarabağda yox. Əvvəl biz buradakı düşmənlərin axırına çıxıb, sonra Qarabağımızı almalıyıq. Əziz dəyicilər, öpürəm sizi. Əgər yenə ağzımdan nəsə artıq bir söz çıxdısa, hamımızın qabağında baş əyirəm. Məni bağışlayın. Sağ olun.